Bizim bir yaxşı sujetimiz var. Nisə Qasımova ilə istəyirik başlayaq və xəttə olacaq gözəlimiz Nahidə xanım öz arıqlamağı haqqında danışacaq. Kim arıqlamaq istəyirsə ekran qarşısında olsun, öz tövsiyələrini də verəcək. Nisə xanım da deyir ki, mən tez incəyəm. Bilmirdik ki. Xəmdiz ki, məsələn, müəyyən kəslərlə barışmağım olub, müəyyən kəslərlə dostluqlarım olub, olub ki, hansı addımınıza görə peşmançılığı, kəş bunu heç etməyəydim. Bax, burada istərsən bu sualdan bir cavab doğur. Mən deməli gəncəm ki, bu qədər çılğınam. Əgər mən yaşı başında olan bir müəllim olsaydım, mən çılğınlıqlar etməzdim. Necə bütün gənc ifaçlar, mən də... Sənəkinin yaşı yoxdur. Əlbəttə ki, əlbəttə ki. Yəni ki, əlbəttə, yox, yox. Yəni kimlənsə dalaşmaq, kimlənsə mübahisə eləmək, mənə belə gəlir ki, düzgün bir şey. Mən çox incəyən bir insanam. Yəni mən o qədər qəlbim sınır ki, heç nəyədən mənim qəlbim sına bilər və umduğum insandan qəlbim sındığı üçün mən küskünlük yaratdım. Yoxsa belə istəmirəm. Heç kəsdən küskünlük qalmasın. Yaxşı şey deyil. Yaxşı şey deyil. Yox, niyə ki, mən barışdığım insanlarla çox məmnunam. Yəni, yaxşı ki, kimlərləsə küsur qalmışdım, barışdım. Elə insanlar var ki, o insanlara qarşı ilk atımı mən atdım. Yaşca məndən kiçik də olsa, elə insanlar var ki, onlar o addımları atdılar, ad çəkməyəcəyəm. Həqiqətən istəmirəm, çünki bilirəm ki, bu başlayacaq söz-söhbət, qalma-qal. Mənim də ailəmdə uşaqlar çox həssasdırlar. Yəni, haqqımda bir xoşa gəlməz bir yazı olanda mənim o balaca Hüseynim, nəvəm, baxır gözlərimin içinə. Bəzən sosial şəbəkədə görəndə ki, nəsə bir xoşa gəlməz bir şey yazılıb və yaxud da mənim şəkilimi kimlərinizə cərgəsindən qoyublar. O uşaq çox həssaslıqla yəni məyus olur. Ona görə istəmirəm. Düz edir. Bəzən elə bir şeylər yazırlar ki, ən hörmətli insanların paylaşımlarının altında. Nəvəsini bu cür qorumağı mənə çox xoşuma gəldi. Çox qəşəng. Ümumiyyətlə, sən elə nə yaşın var, o balaca xanımın nə yaşı var hələ? Hə. İplə çəkirəm o günlər, bir heç olsa 25 yaş olsun, mənə istəyirəm. Demək, bizi ən çox burada valeh eləyən nədir? Otururuq, zimriqlə kimsə verir, necə gözəl, necə yaxşı qaldı maşallah. Və o daxili enerjisi deyə onu elə saxlayan o. Son dəfə odu, alovu içindəki alov. Dərişlə bir yerdə oxudulmalıdır. Tutqunu görürsən, məni saxdın deyir. Necə uğur qazandı? Çox necə tutqulu. Risk idi və necə uğur qazandı? Niyə, onun üçün risk deyir, səsi yerində. Ümumi, yox, səs, o baxımdan yox, janr olaraq, yəni dəyişiklik olaraq, yəni super alındı. Hə. Və orada elə zil notlar var idi ki, heç 25 yaşda, 20 yaşda insanlar o zil notlara qalxa bilmirlər. Yenə də ustad dərsi keçdi. Flora xanım demişkən, bilmiyorum ki, mən... Yaşlandıqca döyçünkə səs açılır, yaşlandıqca səs açılır, quzu kəsərəm səsimizə.